Gənclər ve İdman Nazirliyi ilə Bakı Abadlıq Xidmətinin təşkil etdiyi Bakı kənd ve qəsəbələri arasında keçirilən futbol turnirində 4-1 final mərhələsinə start verildi. Mərhələnin ilk oyun günündə iki qarşılaşma baş tutdu. Günün birinci maçında Mərdəkan komandası Yeni Suraxanı kollektivi ilə üz-üzə gəldi. Oyun Yeni Suraxanı komandasının 4-0 hesablı qələbəsi ilə başa çatdı. Günün növbəti maçında isə Binə və Əhmədli komandaları üz-üzə gəldilər. Qarşılaşma Binə kollektivinin 4-3 hesablı üstünlüyü ilə bitdi. Yani yarış uşaqlar için həqiqətən bir böyük bir futbol bayramıdır, böyük bir festivaldır. Yani bu yarışda da uşaqların necə sevinçli olduğunu, necə həvəslə iştirak etdiyini görürsünüz. İnşallah ilk məqsədimiz qrupdan birinci yerindən çıxmaqdır. İkinci məqsədimiz finala qədər irəliləməkdir. Allah qoysa yarım final oyununda da qələbə qazanıb finala çıxmaq istəyirik. Biz çox hazırlaşırdıq. Bütün komanda ilə çox qələbə üçün gəlmişdik bura. Bugünkü yarışda çox şadam ki, gol da vurdum. Qələbə ilə qutardı oyun. Yarım finaldayıq. Çox sevinirəm. Şadam ki, bu çempionatda oynayıram. Mən çox şadam ki, yarım finala keçdik. Bu mənim üçün çox yaxşı bir şeydir. Mən sevinirəm ki, şadam ki, burada oynayıram. Yeni Suraxanın komandası çox əyləncəlidir və çox maraqlıdır. Məşqlərimiz çox yaxşı keçir. Qeyd edək ki, yarışlara ümumilikdə 2010-2011-ci il təvəllüdlü 350-dən çox uşaq cəlb olunub. 32 komandanın iştirak etdiyi turnirə noyabrın 13-də final qarşılaşması ilə yekun vurulacaq.